Xəbər verdiyimiz kimi əməkdar mədəniyyət işçisi İrs Folklor Ansamblının rəhbəri Sidqi Mustafayev xanımı Fəridə və qızı Təravət bir müddət əvvəl koronavirus infeksiyasından vəfat edib. Axşam Azın məlumatına görə Tarzənin digər qızı Hökümə də bugün COVID-19-dan dünyasını dəyişib. Bu haqda saytımıza ailənin yaxınları məlumat verib. Bildirilib ki, Hökümə ilə yanaşı bugün onun qaynanası Səriyə xanım da virustan vəfat edib.